Hörmətli kütüm səhifəsinin üzvləri, hər birinizi salamlayırıq. Bugün sizə yenə faydalı ola biləcək bir məsləhəti vermək istərdik. Baxın, belə bir qırmaqlar yəqin ki, magazinlərdə görmüşsünüz. Purjunlu qırmaqlardır. İndi bu qırmaqlar daha çox, yəni magazinlərdə satılmaqdan çox əksər hallarda balıqçılar özləri ev şəraitində hazırlayırlar. Belə bir purjunlu qırmağın necə hazırlanması və nə üçün lazım olmasını mən sizə indi başa salacağım. Əksər hallarda fikir vermişəm ki, yəni kütümə çörəyə tuturlar. Eyni zamanda kanallarda da sazanı çörəyə tutmağa çalışırlar. Baxın, adi bir qırmaq, digər bir qırmaq. Adi belə bir qırmaqla tutduğunuz zaman, yəni çörəyi bura taxtınızda və ya kütdəki xəmiri bərkidən zamanı, həmin çörək və yaxud xəmir suya atandan sonra həmin bu qırmaqdan tez bir zamanda tökülür. Və bu da maneçilik törədir ki, daim yəni qarmağa çıxardıb çörəyi təzələmək. Amma belə bir purjunlu qırmaqdan istifadə edirsəz, yəni bu iki qat isə faydalı olacaq ki, yəni çörək həmin qırmaqda uzun müddətdə qalsın. Yəni bu purjun karmışqalarda, yəni purjunlarda mən bundan öncəki videolarda sizə baş salmışdım. Karmışqalar nə üçündür? Purjunlu karmışqalar. Yəni bu da həmin purjunlu karmışqa rolunu oynayır. Yəni bu purjun yardımcı olur ki, həmin çörək və yaxud xəmir bu qırmaqda uzun müddət qalsın. Gəlin başlayaq bunu başlama, hazırlama proseduru mən sizə baş salım. Bizə tələb olunacaq yəni belə bir zarqalka, adi bir zarqalka. Birinci bu zarqalkanı sökürük. Yəni indi sual verə bilərsiniz ki, bu zarqalka nəyə lazımdır? İndi özünüz birazdan görəcəksiniz ki, bu zarqalka nə üçün tələb olunur. Baxın, sökək bu zarqalkanı. Baxın, bu zarqalkanın baxın, bu hissəsində purjun olur. Həmin bu purjun bizə lazımdır. Niyə məhz bu purjun? Çünki bu purjunun içərdəki diametri çox azdır ki, yəni bu da bizə daha uyğundur. Yəni adi digər bu knopkalar, uçkalar görmüşsünüz. Orada da purjunlar var. Sadəcə olaraq bu purjunların bu daxilindəki diametri böyükdür və bu da bizə yaramır. Bəli, götürürük bu purjunu və adi bir qırmağı. Və başlayırıq bu purjunu həmin bu qırmağın içərinə belə keçirtməyə. Baxın. Belə keçirdib başlayırıq fırlatmağa. Ola bilər keçirdən zaman biraz çətinlik yaransın. Çünki bu təzədir purjun, hələ istifadə olmayıb, çox bərkdir. Belə yavaş-yavaş fırladıb keçirdirik bura. Bu qırmaqların sadəcə olaraq bir minusu ola bilər ki, bu purjunlara xəmiri keçirən zamanı, sonra bu purjunlardan xəmiri təmizləmək biraz çətinlik yaranır. Buna görə də həmin bu purjundan xəmirləri təmizləmək üçün istənilən bir diş fırçası, yəni şotkası və yaxud digər şotkanı götürüb həmin purjundan xəmiri təmizləyə bilərsiniz. Bəli, buyurun. Hazırdır. Purjun keçib bura. Yəni, bu purjunun biraz burada oynaması da, yəni üstünlüyü olmağı məsləhətdir ki, biraz burada oynasın. Çünki xəmiri bura bərkidən zamanı bu purjunun aralarına tam dolur xəmir və yardımcı olur ki, bu qırmaqdan çıxmasın. Bəli, bax, bayaqki və indiki hazırladığımız demək olur ki, heç bir fərqi yoxdur. Və bu purjunu tam belə bütün qırmaqları, yəni purjunlamaq da ehtiyac yoxdur. Sadəcə bir tərəfin purjunlamaq kifayət edir ki, bu xəmirin bu qırmaqda uzun müddət qalsın. Və qırmağa, yəni leskan bağlayan zaman bunu sadəcə aşağı belə çəkib bura bağlayırsınız. Bu hissəsindən sonra yenə purjunu belə çəkirsiniz. Bu qədər. Hesab edirəm ki, sizə faydalı olacaq bu. Yeni videolarımızda bizi izləyin, gözləyin. Hər birinizə uğurlar. Sağ olun.